44 günlük müharibə vaxtı erməni komandirlərinin məktəblərdə iclas keçirdiyi, uşaq bağçalarına girib oradan silah atdıqlarının şahidi olduq. Bütün bunların altında isə başqa səbəblər yatırdı. Onlar bilirdilər ki, azərbaycanlılar nə yaşayış məskənlərinə, nə məktəblərə, nə də uşaq bağçalarına güllə atmayacaqlar. Onların gizlənə biləcəyi başqa bir yer isə azərbaycanlılara məxsus qəbirsanlıqlar idi isə məxsus bütün məzarları dağıtmaqdan çəkinməyən barbarlar cəmi 3-4 məzar saxlayıblar ki, onların da ortasında səngər qazıb silah gizlədədilər. Bu səngəri qazanda isə 4 bacının məzarını ayırmaqdan da çəkinməyib mənəviyyat yoxsulları. Mənim əskerlikdə olarkən 2 hərbi bölük komandirim həmin ə, ərazidə xidmət eləyirdi. Mənə deyirdi ki, bəs sizin kəndinizdə belə bir yer var, hətta qəbrlərin arasından səngər keçir. Bu müharibədən dərhal sonra, artıq kapitulyasiyadan dərhal sonra ermənilər ərazini tərk edən kimi Elə həmin hərbiçi dostlarımla birindən əraziyə girdik. Hərbi jurnalistin illərlə içində boğa bilmədiyi suallara cavabdır bu fotosubutlar. Dilimizdən ala bilmədiyi qısası ölümümüzdən alan namərz düşmənin səbəb olduğu daha bir miskin mənzərə. Son günlər hər kəs Ağdamın Yusifcanlı kənd qəbristanlığında çəkilən şəkillərdən danışır. Mühalibənin qurbanına çevrilən bu qəbrlər 4 bacıya məxsus olub. Ermənlər qəbristanlığı Səngərə çevirəndə Sərinğül və Təyyarə bacılarının məzarları da bir-birindən ayrıdır. Mənə əvvəlcə demişdilər ki, orada iki bacının qəbri arasından səngər keçir. Amma qəbrləri görərkən məlum oldu ki, əslində qalsa iki yox, dörd bacının qəbrarı qəbrini səngər ayırır. İki bacı bir tərəfdə qalır, iki bacı bir tərəfdə qalır. Sosial şəbəkədə paylaşandan sonra təbii ki, ailələri çıxdı və onların sağ qalan bacıları mənə zəng elədi. Bəs çox pis oldu, mən onu apar deyi. Diyim ki, yəni mümkün deyil təbii ki. Orası. Gərək düşmənindir ki, olar. Yusifcanlı qəbristanlığı ermənlilərin sayğı duymadığı, barbarcasına məhv etdiyi bütün digər dəyərlər kimi nə birinci yerdir, nə də sonuncu. Qaracı qəbrsandığı yerliyi hesab olunur. Əkilib, şunlanıb yerinə taxılıb. 1-ci Şəhiddər xiyabanında bütün 1500-dən artıq şəhid dəfn olunan bir qəbrsandıqda bütün qəbrlərin yeri qazılıb çıxarılıb. 2-ci Şəhiddər xiyabanı hansı ki, uzun dərəcə də yerləşir. Orda da bütün qəbrlər hamısı məhv edilib. Əslində bunlar qəbrsanlıqlar gücü satan qədər dağıdıblar. Amma bir neçə qəbr saxlayıblar. Ona görə saxlayıblar ki, görüntü yaradıblar. Bunlar fikirləşiblər ki, bu azərbaycanlılar qəbrsanlığa atəş haşmayacaqlar. Ona görə bunlar tankların, topların özləri orada gizləniblər. Qəbrlərin mərmər daşlarını oğurlayıb satan, meytlərin qızıl dişlərini çıxarmaqdan çəkinməyən vəhşi qəbilədən gözləmədiyimiz hərəkət də deyil bu əslində. Çünki mənəviyyatı, dəyəri, inancı olmayan məxluqun davranışına ilə insanlığı müqayisə etməyə belə dəyməz. Xəyalə Əziz Şöhret Əvəzov, Füsulquliyev, İTV xəbər.